Müdafiə Nazirinin müavini maddi texniki təminat baş idarəsinin rəisi general-leytinant Nizam Osmanov mediaya açıqlamasında bildirir ki, onun övladları barədə böhtan yazırlar. Övladları güya Amerikada yaşamır filan. Cənab Osmanov, bizim kiminsə övladıyla işimiz yoxdur. Allah bütün övladları qorusun. Kiminsə övladlarının Amerikada yaşaması da bizim üçün müzakirə mövzusu deyil və Amerikada yaşamaq qəbahət də, cinayət də deyil. Bizim üçün müzakirə mövzusu olan konkret siz özünüzsüz. Çünki cənab prezident sizə etimad göstərib, nazir müavini, baş idarənin rəisi təyin edib. Sizin oğlunuz yaxud qızınız niyə məsuliyyət daşımalıdır? Siz orduda yarattığınız negatif hallara görə cavab verməlisiniz. Birincisi, ondan başlayaq ki, siz cənab Osmanov, uzun müddət baş qərargahın sabiq rəisi Nəcməddin Sadıqovun müavini olaraq ordumuzda çox əməllər törətmisiniz. Amma təəssüf ki, Nəcməddin Sadıqov, Xəqani Cəbrayılov kimi generallar ordudan uzaqlaşdırılsa da, sizi kimlərsə qoruyub saxlaya, hətta nazir müavini təyin etdirə bildi. Cənab Osmanov, siz 1992-ci ilədək Rusiya ordusunun uzaq şərq hərbi hissəsində qulluq etmisiniz. Nə oldu birdən-birə təcil olaraq Azərbaycan ordusunda qulluq etməyə gəldin? Daha doğrusu səni kim, kimlər və nə məqsədlə Azərbaycana göndərdilər? Sənin mənsubiyyətinlə də bağlı çox yazırlar. Amma bizim üçün etnik mənsubiyyət maraqlı deyil. Maraqlı olan tapşırılan vəzifənin məsuliyyətini başa düşməkdir. Cənab Osmanov, vəzifədə olduğun müddətdən qardaşın hazırda Bakıda məktəb direktoru işləyən Osmanov Ramizin olanlarını ordu da vəzifələrə yerləşdirdin. Yəqin hərbi hissə komandiri Osmanov Vasif Ramizoviçdən də söhbət getdiyini bildin. Cənab Osmanov, qardaşın uşaqlarının heç birinin hərbi təhsili olmadığı halda onları necə komandir təyin etmisiniz? Qardaşın uşaqlarının komandir olduğu hərbi hissələrin həyətini Hinduşka fermasına döndərmisən. Həmin hərbi hissələrin həyətindəki mağazalardan ayda 5000 manat pul yığılır. Hərbi hissələrdəki yer dəyişmələrdən yığılan pulların miqdarını yaxşı bilirsən. Yeri gəlmişkən, onu da xüsusi qeyd edək ki, 44 günlük müharibədən əvvəl qardaşın uşaqlarının yerini döyüşdən uzaq, yəni təhlükəsiz yerə dəyişdin. Niyə? Sənin qardaşın uşaqları şəhid olan əskərlərdən artıqdır, cənab Osmanov. Hərbçilər üçün nəzərdə tutulan mənzil təminatını özün üçün şəxsi biznesə çevirmisən. Müdafiə Nazirliyinin mənzil hissələri sənin tapşırığınla bazar açıblar. Niyə bu barədə danışmırsan? Amma övladlarınla bağlı mətbuatda bircə cümlə gedən kimi ot püskürürsən. Məlumdur ki, hərbi qulluqçuların sosial məişət və mənzil kommunal şəraitinin daha da yaxşılaşdırılması həmişə ölkə rəhbərliyinin diqqət mərkəzində olub. Cənab Prezident İlham Əliyevin göstərişi ilə hərbçi ailələri üçün yeni binalar, hərbi şəhərciklər inşa edilib, külli miqdarda dövlət vəsaiti ayrılıb. Ayrılan pullar Osmanovun ətrafı üçün gəlir mənbəyidir. Bu isə hərbçilərimizi haqlı olaraq narazı salır. Cənab Osmanov, media sənin Hinduşka firmalarından başqa malqara firmalarından uzun müddətdir ki, bəhs edir. Bu malqaranı hansı pulla almısan? Nəcməddin Sadıqovun kassiri var idi. İndi sən də özünə namiq adlı pul yığanı təyin etmisən və Nəcməddinin əməllərini davam etdirirsən. Ordudan qovulan şəxslərə mənzil hədiyyə edirsən. Başqa hərbçilər isə illərlə mənzil gözləyir. Osmanov, 3-cü mikrorayon dairəsindəki kafeni hansı pulla almısan? Bütün gizli görüşləri, sövdələşmələri həmin kafedə aparırsan. Həmin kafedə Maxi xanımlarla hansı söhbətlər gedir? Cənab Osmanov, səndən soruşuruq ki, Azərbaycandakı keçmiş Sovet hərbi bazalarının ərazisi kimlərə satılıb? Həmin ərazilərdəki villalar kimlərə məxsusdur? Bütün bu əməllərinlə bərabər yaman özündən razısan. Cənab Osmanov, heç naziri də bəyənmirsən. Deyirsən, mən Kadrovikam, Qarabağda döyüşmüşəm, amma nazir döyüşməyib. Sən kimə belə arxayınsan, cənab Osmanov? Bəlkə Rusiyadakı dostlarına yeri gəlmişkən, Mərkəzi Ordu İdman Klubunun yerini Cahangir Hacıyevə neçəyə satmısınız, Osmanov? Qeyd edək ki, gündəlik Bakukomun xəbərini sizə çatdırdıq. Adları çəkilən hər bir şəxsin mövqeyini səsləndirməyə hazırıq.